Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar aktyor Coşğun Rəhimov ilk dəfə ailəsindən danışıb. Aktyor Zahir ilə Günaydın proqramında 21 yaşında ailə qurduğunu deyib. O vaxt 21 yaşlı gənc indiki 31 yaşlı kişi kimi düşünürdü. Ailəni, hər şeyi dərk edirdim. Sevdim və ona görə tez evləndim. Xanım qohumumdur, amma bilmirdim. Elçilikdə atam yoldaşımın babasına deyir ki, sən burada nə edirsən? Cavab verdi ki, nəvəmməyə gəlmisiz. Ürəyim istəyib, indi də sağlam aləm var. Nəvələrimsiz bir günüm olmasın. Bu şəhərdə komandasının konsertlərindən tanışan Coşğun Rəhimov, Heydər Əliyev sarayı tikilən gündən, orada bizim qədər konsert verən olmayıb. Həm də çox orada bizim konsertimiz olub, söyləyib.